Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Mən Dost Akademi Təlim Təhdis Mərkəzinin riyazət müəlliməsi Quliyeva Kəmalə. Bu gün sizlerle 5-ci sinifin riyazət suallarına baxacağıq. 1-ci sualımız belədir. Üç ardıcıl natural ədədin cəmi 3039-dur. Bu ədədlərdən ən böyünü tapın. Uşaqlar bilirik ki, natural ədədlər sayarkən istifadə etdiyimiz ədədlərdir və artıcıl iki ədəddən böyükü kiçindən 1 vahid böyükdür, düzdür mə? Yəni natural ədədlərdə Biz burada yəni şərtə görə kiçik ədədi x götürsək, ondan sonraki ədəd x+1, üçüncü ədədimiz isə x+2 olacaq. Və bu ədədlərin cəmi 3039 olduğuna görə biz belə bir tənlik alırıq. x+x+1+x+2=3039. Ne alırıq? 3x 3 gələnsin 3 bərabərdir 3039. Burda 3 bərabərlənin digər tərəfinə keçdikdə çıxılacaq. Yəni 3039 - 3. O da bərabərdir 3x = 3036. X də nəyə bərabərdir? 3036 bölünsün 3-ə. O da eləyəcək 1012 bu x aldığımız x ən kiçik ədəddir. Bizə şərtdə ən böyüyü soruşduqlarına görə biz burada tapmalıyıq x²-nin 2-ni. 1012-nin üzərinə 2 gəlsə edəcəyi 1014. Deməli bizdən soruşulan ədəd neçəymiş? 1014 imiş. Doğru cavab olacaq B variantı. 2-ci sual. Heyvandan ağırdır. Limon heyvadan yüngüldür. Hansı yüngüldür? Armud yoxsa alma? Deməli, dostlar, birinci sual, birinci cümlədə daha doğrusu, heyva almadan ağırsa, deməli alma heyvadan yüngüldür deməkdir. Həm alma heyvadan yüngüldür, həm də limon heyvadan yüngüldür. Bizim bunların müqayisə aparmaqımız üçün başqa bir məlumat olmadığından görə, biz bunları müqayisə edə bilmərik ki, onlardan hansı yüngüldür, hansı ağırdır. Burada doğru cavabı olacaq tapmaq olmaz. Çünki hər ikisi heyvadan yüngüldür, amma başqa bir şərt, başqa bir məlumat yoxdur deyə. Yəni almadan limondan daha ağır olduğunu, vaxta da limondan da daha ağır olduğunu tapa bilməliyik. Keçir üçüncü suala. Dəqiqə ilə ifadə edin. 3 saat 43 dəqiqə. Olar bilirik ki, 1 saatımız neçə dəqiqədir? 60 dəqiqədir. İlk növbədə 3 saatın neçə dəqiqə olduğunu tapıb, sonra siz ona 43 əlavə edəcəksiniz. 3-ü ona görə vururuq 60-a. Bu edir 180. Ağ 3 saat 43 dəqiqədir. Deməli 180-in üzərinə 43 əlavə etməliyik. O dedicək 223 dəqiqə. Görək hansı variantdır? Cavabımız olacaq A variantı. 4-cü sual. Dörd oğlan 7 kq balıq tutdular və bunu aralarında bərabər miqdarda böltdülər. Hər oğlana nə qədər balıq düşdü? Sonra ik növbədə neyin edirik? Kilogramı qrama çeviririk. 7 kq-ın neçə qram olduğunu tapırıq və sonra bunu 4 uşağın arasında bərabər bölürük. 1 kq-ımız 1000 qram olduğuna görə uşaqlar 7 kq-ımız nə qədər olacaq? 7000 qram. Yazdıq 7000. Bu 7000 qram 4 uşaq arasında bərabər bölünəbsə, bu 7000-i biz 4-ə böləcəyik. 7-də 4 1 dəfə 30, 30-da 7 dəfə. 28 20-də isə 5 dəfə. 20 olacaq və 1 sıfır qatdığına görə onu da burda əlavə edəcəm. Deməli nə qədər düşdü? 1750 qram. Əgər kiloqram və qram ayrılmış halda yazılsa, cavablarda cavab olacaqdı 1 kq 750 qram. Bizdə cavablar qramla olduğuna görə, yəni asanlıqla burdan D variantı olduğunu tapmış olacaqsınız. Gəldi 5-ci sual. 5-ci sualımız belədir. 3-də 2 hissəsi 180 olan ədədin 9-da 1 hissəsinə bərabər olan ədədi tapın. Deməli uşaqlar, biz bilirik ki, bir ədədin hissəsini tapılması var, bir də hissəsinə görə ədədi tapmaq var. Ədədin hissəsini tapanda verilmiş ədədi məxrəci bölüb sürətə vururuq. Yox, əgər hissəsinə görə ədədi tapırıqsa, ədədi sürətə bölüb məxrəcə vuracağıq. İlk növbədə bu ədədin hansı ədəd olduğunu tapaq, sonra isə həm də 9-da 1 hissəsinin apa. Yəni 180-i vuracağam 2-də 3-ə. Böləndə sürət və məxrəcin yerini dəyişirik, vurmaya çevrilir. 180-i 2-yə böldükdə qalır 90. 90-ı da 3-ə vursam edir 270. Deməli bizdən istənilən ədəd 270-dir. Bu 270-in də 9-da 1 hissəsini tapmaq üçün eynidirəm, onu məxrəcə bölüb sürətə vururam. 270-i 9-a bölsək düşür 30, 30-a 1-ə vuran da vurandı, edəcək 30. Cavabımız oldu 30. Variant A. Altıncı sual. Kitabda 300 səhifə var. Nərman kitabın 4/3 hissəsini oxuduqdan sonra neçə səhifə oxunmamış qaldı? Şur, əgər Nərman kitabın 4/3 hissəsini oxuyubsa, deməli hansı hissəsi oxunmayıb? Bəli, 1-dən çıxacağıq 4/3-ü edəcəyi 4/1 isə. Burda əslində siz istəsəydiz 300-ün 4/3 hissəsini tapıb sonra 300-dən həmin ədədi çıxa bilərdiniz. Yox da birbaşa olaraq tapmaq üçün siz 300-ə belə birbaşa 4/1 hissəsini tapacaqsınız. Biz elə birbaşa 300-ün 4/1-in tapacaq. 30-u 4-ə böləcək 1-ə vuracaq o deyəcək. 30-da 4-ü 7 dəfə, 20-də 4, 5 dəfə. Deməli 75 səhifəsi qalıb. 75 səhifəsi cavablarda E variantıdır. 7-ci sual. Birinci ədəd 75, ikinci ədəd isə birinciyinin 5-də 3 hissəsinə bərabərdir. Bu ədədlərin cəmini tapın. Deməli ilk olaraq 75-in 5-də 3 hissəsini taparaq ikinci ədədi tapmış oluruq, sonra isə bu ədədlərin cəmini Birinci ədədimiz 75-i 5-ə bölündükdə düşəcək 15. 15-i də 3-ə vursaq edir 45. Deməli birinci ədədi 75 75-dir, ikinci ədədimiz də ki 45-dir. 45 ilə 45 75-in cəmi edəcək 10 12, 120. 120 isə B variantıdır. 28-ci sual. 8-ci sualımız tənlikdir. Dirtənliyi həll et. 20d 19 - x = 20d 11 - 20d 9. Deməli bərabərlərin digər tərəfi, yəni sağ tərəfinə baxdığımız zaman görürük ki, məxrəcləri bərabər olan kəsrlərdə çıxan zaman sürətdən sürəti çıxırıq, sürətdə yazırıq, məxrəc isə olduğu kimi qalır. Deməli 20d -də 11-dən 9 çıxanda qalır 2. Cavab eləyəcək 20d 2. Deməli mən 20d -də 19-dan Hansı kəsrlə çıxsam 20dək edər? Bunun üçün x tapmaq üçün 20dən -də 19 19-dan çıxacam 22-ni. -də Bu dəcə 20də 17. Doğru cavab olacaq E variantı. Keçirik 9-cu suala. Qızın 16 yaşı var. Bu ananın yaşının 9-da 4 hissəsinə bərabərdir. Ananın neçə yaşı var? Deməli ananın yaşının 9-u 4 hissəsi 16-dır. Bu zaman biz ananın yaşını tapmaq üçün 9-u 4 hissəsi 16 olan ədədi tapacağıq. Yəni 9 * 4 hissəsi 16, 10 ədəd o deməkdir ki, 16-nı vuracağıq. 4-də 9-a. Yəni tərsində. 16-lan 4-ü qısay gedir, qalır 4. 4-ü 9-a vururuq, edəcək 36. Deməli ananın neçə yaşı var imiş? 36 yaşı var imiş. 36 isə variant A-da verilmişdir. Keçdik onundu, sala son düsalımıza. m = 313, m = 200, x = 345 olarsa, aşağıdakı ifadənin qiymətini tapın. Gəlin tapaq. m - n birinci mötərizəni həll edəcəyik. m 313-dür, - n də 200 bu elədir 113. Sonra bunun üzərinə x-ı gələcək. Yəni 345-i. 113-ün üzərinə gəlirik 345. 8 5 4 458. Bu isə uyğun olaraq A variantıdır uşaqlar. Bununla da bizim bugünkü sınağımızın izahı yekunlaşdı. Növbəti sınaqlarda görüşərik. Hələlik